Haqqa gəl. Haqq məndədir. Həqiqi olan Allah. Əgər Allahsansa, bəs rəngin niyə salır? Bədbəxt. Sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə saralar. Azərbaycan ədəbiyyatında Əbədiyyət üfüqünün günəşi adlandırılan İmadəddin Nəsiminin əvəz olunmaz yeri var. Ana dilində mükəmməl şeir nümunələri yaradan şairin poeziyası dünyanın yaranması, həyat və təkamül haqqında dərin fəlsəfi fikirlərlə zəngindir. Nəsiminin şöhrəti hələ sağlığında Azərbaycanın hüdudlarını aşaraq yaxın şərq, İraq, Kiçik Asiya və Suriyaya, eləcə də Orta Asiyaya yayılıb. Nəsimi bildiyimiz kimi ilk dəfə Azərbaycan türkcəsində çox gözəl qəzəllər yazmış şairlərimizdən biridir. Böyük Salman Mümtazın, çox görkəmli ədəbiyyatçı Salman Mümtazın sözlərlə desək, Azərbaycan ədəbiyyatının 4 əsas sütunundan biridir. Yəni, Salman Mümtaz bu sözləri deyəndə Qazi Bürhanəddin, İmadəddin Nəsimi, Şah İsmail Xətai və Məhəmməd Füzuli nəzərdə tuturdu. Nəsimi o dərəcədə Azərbaycan ədəbiyyatında təsir buraxıb. Orta əsrlə Azərbaycan ədəbiyyatına o qədər böyük iz qoyub ki, hətta orta əsrlər klasik ədəbiyyatımızın misilsiz dahisi, şəriksiz dahisi Məhəmməd Füzuli belə Nəsimi əsərlərindən təsirlənib, onun qəzəllərinə bəzi nəzirələr yazıb. Filosof şairin yaradıcı dünyasını yaşatmaq və onu bir daha bütün dünyaya nümayiş etdirmək, şeir və sənəti yaşatmaq məqsədi ilə Nəsimi Şeir İncəsənət Mənəviyyat Festivalı keçiriləcək. Sentyabrın 28-də Heydər Əliyev mərkəzində baş tutacaq rəsm açılış mərasimində Nəsiminin şeirləri səsləndiriləcək, muğamlardan parçalar ifa olunacaq. Sentyabrın 27-dən 30-una kimi Bakıda Nəsimi Şeir İncəsənət və Mənəviyyat Festivalı keçiriləcək. Sentyabrın 28-də Heydər Əliyev mərkəzində məşhur alman nəsimi şunası Mikhail Hessin mühazirəsi keçiriləcək. Elə həmin gün Aidiyə İctimai Birliyinin təsisçisi Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə canlı həyat sərgisi baş tutacaq. Festival günlərində mərkəzdə Hürufiyyə sərgisi və Britaniyalı bəstəkar Brian Eno'nun 77 milyon rəsim musiqi və video art installasiyası da təqdim ediləcək. Kamilli fəlsəfəsini poeziyasının ana xəttinə çevirən şairi bir sıra xalqlar özününkləşdirmək istəyib. Ədəbiyyatçılar bu baxımdan festivalın elmi əhəmiyyətini yüksək qiymətləndirirlər. Nəsimiyə sahib çıxmaq istəyən Nəsimi yaradıcılığına güya Nəsiminin milliyyətcə Kürt yaxud Ərəb, hətta bəzən Ərəb olduğunu deyənlər, hətta güya İranlı, əslən İrandan da olduğunu deyənlər vardır. Ona görə də bu festivalın, Nəsimi festivalının çox böyük elmi əhəmiyyəti vardır, həyati əhəmiyyəti vardır. Heydər Əliyev Fondunun təşkilatçılığı və Mədəniyyət Nazirliyinin dəstəyi ilə 4 gün davam edəcək festival çərçivəsində incəsənət, şeir və mənəviyyatın yaşadılması xarakterli müxtəlif tədbirlərin təşkili planlaşdırılır. Sentyabrın 29-da Heydər Əliyev mərkəzində tanınmış yoga ustası Nandan Gautam ilə bədii yoga sessiyası keçiriləcək. Festival günlərində Şirvanşahlar Sarayında, Daş Salnamə Müzeyində, Qala qəsəbəsində müxtəlif tədbirlər, konsert proqramları, incəsənət layihələri nümayiş olunacaq. İçəri şəhərdə poeziya nümunələri, sərgilər, installasiyalar və teatr tamaşaları təqdim ediləcək. Festivalın sonunda söz ədəbi layihəsi çərçivəsində İmadəddin Nəsiminin xatirəsinə həsr olunan şeir müsabiqəsinin qalibləri mükafatlandırılacaq. Gülnar Əzizova, Elvin Hacəliyev, CBC.